sözündə bu dəfə. Müsalə onunla ailə qurmaq istəyən elçinə niyə yox dedi? O evinə qulluqçu istəyir. Bəli. Hansısa bir qızı alaramsa mən demərəm ki, get mənim anama bax. Mülk davaları. Yoldaşı. Bəli. Ata həyətimi satıb mənim rahimim qolum olmadan. Dörd uşaq anasının evdən qaçmasının qaranlıq məqamları. Gözə çəkilən neymi? Hə. Qoluna vırıb mənim əqayrımı görür. Uşaqları götürüb, qaçıb getmisən. İminli başqa səbəblərə görə. Bu boşanma heç vaxtı barışıqla qutara bilməz. Döymüşəm, güvəcəyəm, əcəb eləmişəm. Bütün bunlar elin gözündə. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər birinizi xoş gördük. Bugün hesab edirəm ki, çox maraqlı bizim buraxılışlardan biri olacaq. Sözün düzü, burada baş verəcək bir hadisə haqqında məlumat vermək istəyirəm sizə. Yəni, niyə görə deyirəm ki, bu digər verişlərimizdən seçiləcək? Valla, 5 ildir mən bu məsələ ilə məşğul olmuram. Sözün düzü, hesab edirəm ki, 5 il bundan qabaq çox əməli salih işlərlə məşğul olmuşuq, yəni insanların evləndirilməsindən söhbət gedir, bu izdivac, ondan sonra onların toyun edilməsi və s. və ilaxır. Və çoxlu sayda tamaşaçılar məndən soruşurlar ki, biz darıxmışıq o tip verilişlər üçün. Olacaq mı? Yəni, evlənmə, izdivac, xarakterli verilişlər Azərbaycan telemekanında, konkret olaraq ARB TV-nin ekranlarında. Mən bu haqda danışacağım. Hörmətli tamaşaçı, biz fikirləşmişik. Məyyən, belə deyək də, ola bilsin, xəbərlərimiz olsun, çox ciddi bizim xəbərlərimiz olsun. Ona görə də bizim verilişimizi izləməkdə davam edin. Yaxın zamanda mən sizə bu haqda geniş məlumat verəcəm və bildirəcəm ki, planlarımız nədən ibarətdir. Bugün demək, belə deyək, çoxdan məşğul olmadığımız, daha doğrusu çoxdandır bizə müraciət edən insanların o müraciətini dəyərləndirmədiyimiz bir gün yaşayacaq. Və hesab edirəm ki, bu gün bizdə alınacaq. Və digər bizim vətəndaşlarımız var. Onların bizə müraciətləri ilə bağlı biz araşdırmalar aparmışıq. Bizim deyəcəklərimiz var. İndi kimi buradan gülərək studiyanı tərk eləyəcək, biz onu təbrik eləyəcək. Kimisə ola bilsin ki, ağlayacaq. Yəni, bu da təbii ki, bizdən asılı olan səbəblər deyil. Verilişimizdə ekspertlər var. İstəyirəm onları sizə təqdim edim beləliklə. Zöhrə Əsgərova, yazıcı, publisist. Alqışlayaq Zöhrə xanımı. Tahir Əlirzayev, hüquqşünas. Könül Məmmədzadə, ailə məsələləri üzrə ekspert. Çox gözəl. Və başlayıq ilə Elçin Həsənovdan. İndi mən istəyirəm ki, çox qısa balaca bir xatırlatma edim, insanların nəzərinə çatdırım. Bizim daimi tamaşaçılarımız bilirlər. Ola bilsin ki, məhz bu andan yeni tamaşaçılar qoşulubdur efirə, baxırlar, bizi seyr edirlər. Sırf onlar üçün deyim. Elçin bəy bizim studiyamıza gəldi və müraciət etdi ki, mən bir əməli salih iş görmək istəyirəm. Soruşdum mən ki, ay Elçin bəy, nədir sizin bu əməli salih işiniz? Dedi ki, nə dedi? Demək, bizim verilişimizdə çox acı, belə deyək, çox acınacaqlı bir talih yaşamış xanım iştirak eləmişdi. Bu qadının 2 dəfə həyatı dağılıb, onun ailəsi dağılıb. Və hal-hazırda xanım sığınacaqda yaşayır uşaqları ilə birlikdə və Elçin bəy dedi ki, sözün düzü müəyyən məqamlarda bizim talelərimiz bir-birinə bənziyir. Mən istəyirəm ki, o xanımla evlənim. Siz bir iş görün, Allah rızası üçün bizi evləndirin. Valla, indi bilirsiniz, indi baxıram, bayaq ilə xanımlarla biz bu haqda danışırdıq tamaşaçılardan. O verilişin, yəni izdivac verilişinin tamaşaçılarına olan şəxslər burada əyləşiblər. Əvvəl-əvvəl belə demirəm, mən barmaq arası baxmışam. Amma indi ola bilsin ki, yaş məsələsi də öz işini görür. Ola bilsin ki, belə hamıya inanan, kim gəlir həyətə. Amma indi bu məsələdən mən çox ehtiyatlıyam. Çox, çox, çox ehtiyatlıyam. Və sizin hamınızın fikri mənim üçün çox önəmlidir, çünki bu bir adam, iki adamın işi deyil. Və Elçin bəyin özün haqqında indi özündən məlumat alaq, sonra baxaq görək, xanım da buradadır, indi görək bu iş alınacaq, toy olacaq yoxsa yox. Elçin bəy, sizin neçə yaşınız var? Mən 74 təvəllidəm, sentyabrın 22-si. 74 təvəllisiniz, 43 yaşınız olur. Siz evli olmuşsunuz, sağlam olun. Evli olmuşsunuz? Bəli, bəli. Neçə il bundan əvvəl? 2008-də evlənmişik.
2008-də evlənmişəm. 2008-də mən hərbi də işləyirdim. Onda ali təhsilliyəm Azərbaycan Texnika Universitetində. Bəs möhkəm danışın eşidirəm. Azərbaycan Texnika Universitetini bitirmişəm. Metallurgiya fakültəsi, Töküm İstehsalı maşınların texnika. Bir müddət hərbi xidmətdə olmuşam. Minbatda işləmişəm leytenant kimi. Göranboy zonasında. Sonra gəldim 2008-ci ildə Beyləqanda qaşqın kimi qalırdı orada. Füzuldən biz. Gəldi ora, orada da nə bilim bir kasıb bir qız idi, mən də elə, yaşda məndən balaca idi. Fermada işləyirdilər, çoban işləyirdilər, yardımlı rayonundan gəlmişdilər, orada çoban işləyirdilər. Dörd qardaşın bir bacısı. Bəli. Mən də elə ondan ailə qurdum, 2009-cu ildə bir oğlumuz dünyaya gəldi, üzr istəyirəm, rəhmətə getdi, Elgiz Məlliyə. Allah rəhmət eləsin. Qadın da nəsə nasazlığı vardı. Sonra 2010-da bir oğlumuz oldu, Aşura günü, mən özüm namaz qılan oğlanım. 2011-də də bir qızımız oldu. Ondan sonra nəsə, yəni əmələ gəlmədi, ayrıldıq 2011-ci ildə. Yaxşı, nə əmələ gəlmədi? İki uşaq, üç uşaqdan sonra, indi bir rəhmətə getmişdi, Allah rəhmət eləsin. Əmələ gəlmədi, Elgiz müəllim. Deməli, savadı yox idi. Yəni, evdə yemək yersə özü pişirəcək, yemirsə pişimirəm. Elə bir cür baxdım ki, bir cür psixoloji durumumuz adı yerində döyülüydü. Siz bunu üçüncü uşaqdan sonra başa düşdünüz? Bəli. Ona kim bilmirdim ki, yəni elə bir ona qədər hiss eləməmişdim. Hiss eləmirdim də. Sonradan öz-özünə gördüm, yəni saçı ilə zadı ilə belə hörür öz-özünə oynayır. Yəni belə də psixoloji vəziyyəti, bir cür vəziyyətə düşübdü. Nə bilim, bəlkə də o uşaq dünyaya gətirəndən sonra elə bir vəziyyət alınıb. Qadınlar da... Bir dəqiqə dayanın, buyurun xanım. Bunlar evlənəndə sağlam imiş də o qadın. Sağlam vaxtında demək qadın ərə lazımdır. Xəstə olanda üç uşaq anası, biri rəhmətə gedir. Müalicə elətdirmək lazımdır. Nabud xəstə adamın arxı olmalıdır. Yoxsa xəstə adamın boşa ilə uşaqla bırax düzə. O uşaqları necə saxlayacaq o xəstə qadın? Bəs alanda görmürdün ki, o bir savaddır. Bir savadla nə alaqası? Elgiz müəllim. Siz desəydiniz ki, kitab oxumur, nə bilim, Lev Tolstoy tanımır. O başqa məsələ. Yoxsa bir, bəli, bəli. Mən sizi sahib gəlmişəm bu kanala. Mən yəni böyük hörmətim var sizə. Mənim böyük hörmətim. Mən gəlməmişəm ki, mən uşağımın anasını burada pisliyim. Nə olsun? Amma adam var ki, yoldaşı savad da olmur, evdə xoşbəxt olurlar. Bunun nə dəxli var ki? Sadəcə olaraq, yəni, bu qız yaş fərqimiz var. Mən 74-94 başladı, nə bilim, sən məni zorlama veriblər sənə, nə bilim, belə, elə. Mən apardım, onu perinental institutda yatıstırdım. Mən ona bütün varımı, dövlətimi bıraxdım, mən ona qoymadım. Herpes, xlamidoz, bir sürüyoz, neçə dənə xəstəlikləri, onu mehman həkim vardı, kişi həkim onu bizim növbət uşaqlarımıza. Mən nə qədər xərç çəkdim o qıza, onun atası zadı. Bir adam, yəni çox zəif vəziyyətdə yaşayan adamlardır, atası da, anası da, fermada, alağa zada gedən adamlar olur. Mən onu kasıb görüb almışam, onu mən var... Siz nə gözəl iş görmüşsünüz, maciətimiz. Bazım travmayı proqnoz verir, deyək. Niyə boşardınız uşaqları yetim bu, belə də deyək ki? Mən onu cənədə, uşaqları məhkəmə analıq hüququndan onu məhrum elədi. Mən onu dayıcı, mən qızım özüm saxlayan bir aylığından. Məhkəmə demək, analı hüquqdan onu... Bəli, bəli. Yəni, faqlarla, subutlarla, mən prost gənə də demək istəmir, lazım deyək. Demək istəmir, demək istəmir. Siz Elçin bəy, çox üzr istəyirəm Elçin bəy, siz bizi düzgün başa düşün. Yəni, biz indi, baxma, bizim əlimizdən olursa bu məsələ. Ona görə biz hər şeyi öyrənmək istəyirəm. Mən də sizinlə gəlmişəm, mən özüm ilə başarıb gedirəm o cənib zonasında. Mən bilmək istəyirəm ki, nəyə görə o qadını analıq hüququndan məhrum eləyiblər? Onu mən gənə demərəm, mənim oğlumun anasıdır, mən onu gənə demək istəmərəm. Mənə lazım deyil, mən ehtiyac yoxdur. Yəni, mən özüm mənim Füzuli rayonunda tanıyanlar tanıyır ki, bu adam namaz qılan, yəni dindar bir oğlandı, işçi içmirəm, siqaret çəmirəm, Quran oxuyub tərcümə eləyirəm. İndi xanım, çox özür istəyirəm, o onun öz hüququdur. Əgər adam danışmaq istəmirsə onu, o onun öz hüququ, siz onu məcbur eləyə bilməsiniz. İkinci məhkəmənin qərarını bu verər bizə, zəhmət olmasa. Biz orada oxuyar bilərik ki, hansı səbəbə, düz demirəm Tahir müəllim. Hansı səbəbə? Mənim şəxsən oğlum dərsə getmir, amma mənim qızım hazırlığa gedir, ikinci sinifin şeirin deyirəm. O uşağı dərsə qoymur. Mənim haqqım çatsa, hörmətli vəkillə müraciət eləyərəm, mən o oğlumu da alıb saxlayarım ondan. Elgiz müəllim, sadəcə olaraq deyirəm, qadındır. Atıb anasının üstünə, anası bir gigiyenik qaydalara uyğun gəlmək, fermada saxlayır onu, kanal suyu içirlər. Özü də Bakıda qabqaşıq yiyir. Bir aylığından mən qızımı özüm saxlayıram, bir aylığından. Oğlumu da dedi, ver, dedim, ala, götü saxla. Yəni, qızımı vermədim. Dedim ki, qız mənim qeyrətim namusumdur. Ayrıbeh TV-nin efirində reklamlar. Hörmət tamaşaçılar, çox qısa bir aradan sonra biz yenə birlikdə olacaq, bizdən ayrılmayın. Yol
alması hər kvadrat metr üçün 2 manat. Adyal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Boşulmaq üçün ulduz 138 DS 5 DS YES yığın. Baxil və saçlara qulluqdur. Paletdən yenilik. Heyran edici rəng üçün indi qulluq edici maska ilə. Mənim seçimim paletdən intensiv rəng, misli görünməmiş qulluq ilə. 30 çalar dayanıqlı palet krem boyasından yenilik. Schwarzkopf, peşəkar keyfiyyət. Saçlarınız üçün. Türkiyənin qüruru, dünyanın nəhəng göz xəstəxanalar şəbəkəsi Dünya Göz artıq Bakıda. Türk həkimlərindən ibarət güclü heyət və göz xəstəliklərinin bütün sahələri üzrə ən son texnoloji avadanlıqları ilə Dünya Göz bütün Azərbaycanın xidmətindədir. Çünki yaxşı görmək sizin haqqınızdır. Ünvan: Mikayıl Hüseynov küçəsi 39, Bayraq meydanının yanı. Telefon: 012 404 44 69. Dünya Göz, dünya görməyə dəyər. Yakıb suçu birində. Fasilə zamanı darıxırsanmı? 5 dəqiqəlik məzuniyyətə çıx. Yakıb suçu birində ilə. Yakıb suçu birində. İşlə o ki var, istirahət et ürəyincə. Ağlıma belə gəlməzdi ki, diş protezlərini fiksə edən Kariqa kremi ilə həyatımda belə dəyişikliklər baş verəcək. Mən yenidən sevdiyim yeməklərdən həzz alıram və dadını ilk dəfəki kimi hiss edirəm. Kariqa kremi haqda mənə stomatoloqum dedi. Sadəcə kremi protezə çəkirəm və damaqlara sıxıram. Kariqa protezi 12 saatlik fiksə edir və qida hissəciklərinin protezin altına düşməsinin qarşısını alır. Kariqa, ye, gülümsə, həyatdan zövq al. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Adyal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Nə işlə məşğulsuz Elçin bəy siz? Çörəyinizi hardan çıxardırsınız? İşləyirəm Elgiz müəllim. Nə işləyirsiniz? Nə işdir də, idarə işidir, işləyirik. Dolanırıq. Lap yaxşı. Ev şəraitiniz bəs? 3 otaqlı evdir. Hı-hı. Qapıda əkirəm, bezərirəm, nə bilim, anam pensiyalı, nə bilim, üzüm də dolanıram, yəni idarə var orada işləyirəm. Yəni, belə də Elgiz müəllim, ayda bir 3-4 manat evimizə gəlir, gəlir. Yəni elə sən deyəm, var rahatlı oğlan da deyiləm, yəni belə imkanlı oğlan da deyiləm. Həyat yanı sahənizdə var yəni? Hə, belə həyat yanı sahədə, yəni 150 kilo qartıb əymişəm, yəni, bir az bostan əkirik, əkirik, becəririk, bir 100 tüyüq saxlayırıq, yəni, bir 50 öz zonamızda döyüş bölgəsidir. Yəni orada handa özündən düzdür, başqa rayonlardan da ora gəlin gələnlər var, yaşı. Sadəcə olaraq mən gəldim, müraciət elədim, Elgiz müəllim. Yəni mənim aydındır. Demirəm ki, bəs o kənddə sizdə ətrafda, ondan sonra qonşularda, qohumlarda belə bir uyğun gördüyünüz qız olmadı mı ki, siz elə hesab elədiniz ki, gələsiz məhz verilişdə gördüyünüz xanıma dəstək? Uyğun gördüyüm var idi. Yəni, dedi, qızı apar ver, uşaq anasına ver. Aha. Mən sənə gəlim, ailə olum. Mən də dedim, mən qızımı həyatı boyu heç kimin ayağına vermərəm. Bəli. İstəyirsən, laf verir, kim qızı olursan ol. Sən o sözün mənə dedim, ağır gəldi o söz. Mən niyə uşağımı atmalıyam ki? Mənim, gəl mənim uşağıma da, mən sənin əgər uşağına sahib çıxıramsa, sən də mənim uşağıma. Mənim eşqabama qoymam, amma mənim anamı, qızımı saycına. Yəni, mənim əsas anamdır, qızımdır. Mən onları qadın ananı saymalıdır. Mənim anam bu dəqiqə, məsələn, Elgiz müəllim, qılçası sındı, mən apardım, onu mən pis vəziyyətdə idim. Mən onu müalicə elədim, dava edərim. Onun altına baxdım, üstünə baxdım, evdə bacı yox, qardaş yox, hamısı qaçqın Bakıda, Şəkidə. Yəni, qərib bir zonadır. Yəni, düşmüş yorə biri, nə bilim, filan Füzulunu, filan kəndə. Yəni, əmi oğlu, dayı oğlu yoxdur orada. Qarışıq hərəb düşüb ora.
Mən anama da baxıram, qızıma da baxıram. Yəni mənə ehtiyac o deyil ki, mən gedim gözəl qız alım, varlı hallı qız alım. Mən deyirəm, yəni bir halal kişinin qızı olsun, gəlsin mənim evimə, işimə çıxsın. Mən də məni tanıyan tanıyır ki, ağzından çoxuna elçin, yəni belə. Aydındır. Elçin bəy, bir maraqlı da fakt var. Yəni mən bildiyim qədər hal-hazırda Salih xanım burdadır. Siz evlənmək istədiyiniz şəxs xanım gələcək. Yəni mən maskada burada əyləşəcəm. İcazə verin, mən sual verim də. O xanımı yəni biz verilişdə maskada dindirmişdik. Çünki müəyyən məsələlər var idi. O istəmirdi ki, onun üzü görünsün. Hı. Yəni maskada gördüyünüz bir xanıma aşiq olmaq. Bu biraz qəribə gəlir də bizə. Mən deyirəm, mən özüm də dünya gözəl deyiləm. Mənə gözəllik lazım deyil, mənə bir evdar qadın lazım deyil, giz müəllim. Amma yazıq kimi danışdı, gördüm elə belə pis vəziyyətdədir. Dedim, nə olar ki, Allaha da xoş gedər də. Oğlanlar tanıyıram, uşaq evinə kömək eləyir, yardım eləyir, əl atır, imkansız qadınlara əl atır, kömək eləyir. Nə olar ki, mənim də pulum yoxdur, mən də deyirəm, gedib, nə bilim, sığınacaqda qalınca, gəl mənim anam evimdə yaşa, mənim xalam da Masalıda ailəlidir, Şərəfə kəndində, 50 ildir orada ailəlidir. Məsələn, belə deyil, gizməlim. Aydındır, yaş məsələsi sizin üçün o qədər önəmli deyil. Yox, bəlkə o mənə deyəcək, sən mənlə yaşda böyüksən, mən indi imini... Yox, sizə də indi əsas qəhrəman sizsiz, elçi siz gəlmişsiniz. Biz sizdən bəlkə soruşum. O məni bəyənməyəcək, deyəcək, sən mənlə yaşda, sənin 43 yaşına keçmişsən, belə elgiz mənim. İndi mən, mənə lazımdır ki... Mən istəyirəm ki, siz xoşbəxt olasınız. Çox sağ ol, çox sağ ol, elgiz mənim. Bəli. Çünki sizin də başınız daşdan daşa dəyib. Bəli, bəli. O xanımın da başı daşdan daşa dəyib. Nə qədər əzab çəkmişsiniz hər ikiniz. Sonra bu da böyük məsuliyyətdir. Bizim verilişimizin yolu ilə siz evlənirsiniz. Mən istəyirəm ki, heç kim problem yaşamasın. Nə siz problem yaşayın, nə də mən. Bilirsiniz, insanlar yaxşı olanda, xoşbəxt olanda. Çox üzr istəyirəm. 4 il, 5 il biz insanları evləndirmişik də, mən bilirəm. Bilirəm, baxmışıq. Xoşbəxt olanlar deyir, hə, xoşbəxtik. Amma hansın ki, araları pozuldu, pis oldu, O deyir ki, səni bizə calayan və yaxud da ki, bizi evləndirən, o da qarğış eləyir, bu da qarğış eləyir. O da qarğış eləyir, bu da qarğış eləyir. Yox, o yaxşı eləyir. Yəni, ona görə mən deyirəm ki, biz belə səhvlər eləməyək. Həm də bu evlilik məsələsi çox ciddi məsələdir. Bu məsələ ilə gələk ciddi məşğul olasan. Bilirsiniz, ola bilsin ki, xanımı görəndən sonra siz fikrinizdən daşınasınız. Yəni, görmədiyiniz, üzünü görmədiyiniz bir xanıma elçi düşmək, onunla evlənmək, bu mənə qəribə gəlir. İcazə versəydiniz, xanımı da siz görərdiniz. Həm də xanım burada olan söhbətlər də eşitsin. Düzdür, vəziyyət necədir? Ola bilər ki, deyir, oğlan evində toydu, qız evin xəbəri yoxdur. Xaxış bəlkə deyəcək ki, bəlkə deyir, yox deyəcək, mən sənin adını deyib gəlmişəm. Zəhmət olmasa, bir masa gətirək, qoyaq, yerləşdirək, bax burada, elə mənim yanımda, bax burada. Zəhmət olmasa, Visailə xanım gəlsin. Verilişdə öz problemi ilə bağlı danışanda Visailə xanım təbəqqə etdi, xahiş etdi bizdən ki, mənim üzümdə maska olsun, düzdür. Amma bugün, yəni deyir, mən maskasız gəlib əyləşəcəm, danışacam. Bunun özü də çox maraqlıdır. Demək ki, o da ailə qurmağa yaqin ki, hazırdır da. Gəlin, böyük həyəcan yaşadır, hə. Deyir, bəyin də ürəyi döyünür. Dup, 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 dup. Əslində elə hamı. Hamı çox həyəcanlıdır. Valla, sözün düzü. Mən də çox qəribədir ki, mən də çox həyəcanlıyam. Deyirəm, görəsən, necə olacaq, nətər olacaq. Sizin məqsədiniz sırf burada evləndirmək deyil, tanış eləmək. Yox, evləndirməkdir. Amma tanış olmalıdırlar, bir-birilərini tanımalıdırlar. Mənim məqsədim sizlədir, qurban sizə. Əməli salih iş görmək, Allah rizası üçün. Onun da ehtiyacı var, balası var. Həyat yoldaşına ehtiyac. Bu kişinin də uşağı var, qızı var, evdə balaca. Amma Elgiz Məhərim, bugün sırf tanış eləməkdir. Ola bilsin, bir-birilərini bəyənməyəcək, söhbətləri tutmayacaq. O da ola bilər. Sözləri tutmayacaq, o da ola bilər. Demək ki, o istəyir və söhbətlər tutsa, bunlara toy eləyəcəm mən. İnşallah. Nə məsləhət görürsünüz? Əli məsələlərinizə ekspert. Valla, doğrusu istədim bayaq bəyə sual verim. Dediniz ki, analıq hüququndan məhrum olunub. Yox, dedi, eləyərəm səni məhrum. Yəni, mənim qətnaməm əlimdədir. Yəni, faktiki mənim... Yox, siz dediniz ki, analıq hüququndan məhrum edilib. Yox, siz dediniz ki, analıq hüququndan məhrum olunub, amma oğlunuz oradadır. Yox, dedi, məhrum səni çox dərinliyinə gedər, üzr istəyirəm, dedi, dərinliyinə gedərsən, o öbür uşağı da əlinə alanıb, səni analıq hüququna məhrum eləyərəm. Yox, amma sizin birinci həyat yoldaşınız analıq hüququndan məhrum olmuyor. Xeyr, xeyr. Hə, olmuyor. Deməli, uşaq dünyaya gəldi, uşaqdan bir ay sonra biz bundan
Uşağı ayrıldıq da, məlum. Yox, yəni könüllü sürətdə verdi qızı sizə. Bəli, ikisini də bir, ikisini bizim üstümüzə qoyub getmişdi. Tahir müəllimin qarşısında, yəni qanun məcəlləsindən danışmayacağım, amma 18 yaşına qədər uşaq anada qalmalıdır. O baxımdan deyirəm ki, qarşılıqlı anlaşma... Üzr istəyirəm, müəlliməm. Yəni, hər anı-yana demək olar. Yox, elə deməyək. Nəyəsə, mən gənə... Qız gəlsin, Vüsalət eşitsin burada olan söhbətləri, nəhayət. Vağzal lazım deyil, amma hələlik. Vüsalət xanım, gəlin. Kim? Hə, gəlin, əyləşin, zəhmət olmasa. Vüsalət uzaqdan görəndə adam elə bir məktəb uşağıdır. 18-17 yaşı var. Hə, bax, bu bəydir, Elçin bəy. Zəhmət olmasa, başınızı qaldırın, baxın. Siz indi baxın, bir-birizə bir söhbət edirik. Məlumə, deyirsiniz ki, burada nəsə belə razı salmadı, hansısa məqamlar sizi? Əlbəttə, təbiidir. Onun hüquqları da Elçin bəyin. Elçin bəy bunu deməyə də bilər. Çünki əslində o fikri ilə də razılaşdım ki, o mənim evlatlarımın anasıdır. Bəlkə də xanımda səhvlər çox olsa da, amma əslində heç bir kişiyə yaraşmaz ki, evladı... Ortada evladı var və onun anası haqqında mənfi münasibət bildirsin. Sadəcə olaraq Elçin bəy ilkin öncədə dedi ki, burada hər kəs eşitdi, dedi ki, analıq hüququndan məhrum edilib. Mənim doğrusu maraqlı gəldi ki, analıq hüququndan məhrum edildiyi təqdirdə oğlunuz necə orada qalıb və yaxud da edilmədiyi təqdirdə qız sizdə necə qalır. Yəni, əslində məhkəmə uşaqlar yetkini yaşına çatana qədər anada qalmalıdır. Və siz oğlunuz üçün aliment verirsinizmi? Əsas mənə maraqlıdır o gəldi. Məhkəmə onda uşaqların ikisinə də aliment kəsib, amma birinə verirsiniz siz. Birinə verirəm. Oğlunuzla görüşləriniz olur? Yox, olmur. Oğlumu verib firmada bir anası saxlayır, özü də çıxıb gedir. Heç belə, necə deyim, müraciət etmişsinizmi ki, oğlunuzu da götürəsiniz ən azından təhsil vermək üçün? Sadəcə olaraq, onu çox qurtdalamaq istəmirəm ki, gəlib o mənim qızımdan görüşməsin. Mən oğlumu gedib, yəni, görsəm, onunla gəlib istəmirəm onu gəlib görsəm. Əslində, bunun bilirsiniz ki, nə sizin tərəfə, nə xanım tərəfə uşaqların görüşməmək üçün heç birinizin ixtiyarı yoxdur. Hər iki valideyn uşaqlarla görüşməlidir, ən az həftədə bir dəfə, hətta aparıb onu yanında saxlamalıdır. Tahir müəllim yəqin ki, özlə fikrini bildirəcək. Tahir müəllim şokda delə bilir. Dayanıb səhəmə əcəbsə, heç bu yüz... Tahir müəllim, səsini biz eşitməmişik. Mən çünki, mən sizə bir şey deyim də, mənim sahəm, bu ixtisasım nigahın bağlanmasına qədər yox, nigahın pozulmasından sonraki münasibətləri tənzimləyən bir sahədir. Yaxşı, indi ömründə heç elçi getməmişsiniz, Tahir müəllim? Yox, getməmişəm. Həyatınızda heç vaxt? Mən heç elçi getməmişəm. Bəlkə də mən bir 100 dəfə elçi getmişəm. Mən elçi getməmişəm. Proqramda heç elə hər gün elçi getməmişəm. Açıqı deyim, bu sahədə də heç təcrübəm yoxdur. Təcrübəm yoxdur, amma... İndi inşallah evladlarınız, oğlunuz var da... İnşallah, əlbəttə. İndi sabah inşallah siz elçi gedəcək. Mən neyini edəcəksiniz? Gedəcəm də, onu təcrübə toplayacaq. Amma mən sizə bir şey deyim. Yəni, o evliliyi ilə bağlı mən heç bir söz deyə bilmərəm. Çünki o, siz dediyiniz məsələ ki, var. Məsuliyyət. Xoşbəxt olanda deyirlər bizdikdir, bədbəxt olanda deyirlər sizdikdir. Ona ümumiyyətlə, mən heç ona reaksiya verməyəcəm. Mən xaric edirəm, o sahədə mən fikrimi öyrənməyin. Yəni, həm təcrübəm yoxdur, amma o ki, qalıb problemi... Bir yüksünas kimi, baxaq, siz baxın, bu elçinin ipin üstünə odun yığmaq olar, yoxsa yox? Hələ qıza tox, hələ qıza sonra gələcək, hələ qızın məsələsində var. Ümumiyyətlə, o elə bir ip yoxdur ki, onu müəyyən eləyək ki, o ipinə müəyyən olunur evlilik. İndi bu yoldaş, neçə dəfə nigahda olmuşsunuz siz? Bir dəfə, cəmi bir dəfə. İndi taliyyə uyğun gəlməyib, nigahı pozulub. Bəli. Özü mən çox hörmətlə yanaşıram, özünü çox təmkinlə aparır. Ümumiyyətlə, mən çox onu həm təmkinini çox bəyəndim, ondan sonra zəhmət keçdiyini çox bəyəndim. O, əgər o bizdə müsbət bir təsirat yaratmasaydı, mən həyatda onu dəvət eləməzdim. Çox təmkinli aparım. Ona görə, ona görə yəni. Mən də o nöqtəyi nəzərdən hörmətlə yanaşıram yoldaşa və tərəflər ha... O dediyi kimi qaşıyırlar ki, ortaya bir şey çıxsın, o çıxartmır. Ona görə də çox hörmətin var. Sən o sirri saxlayırsan, düz deyilirsən. İndi bu insan, bu yoldaş bura gəlməyib ki, mənim
boşanmamı müzakirə edir. Yo, yo, yo. Sırf yoldaş evlənmək... bura gəlib ailə qurmaq məqsədi. Müraciət elə bizə tayin. Amma bir şey deyim. Bəli, buyurun. Sənin bu üsulunu da mən heç qəbul eləmirəm ha. Niyə? Yəni evlənməyin qaydası var. Sən onun sifətini görməyəcəksən. Niyə indi bu başdan belə? Mən sizə bir şey deyim. O təcrübəsiz deyil. Yox, artıq siz bilərəkdən, bilməyərəkdən keçdiniz, yəni öz sahəsiz olmayan tərəfə. Bayaq dediniz ki, mən qarışmayacağam. Amma birbaşa artıq keçirsiniz, sarı simə toxunursunuz. Təcrübəsizlikdə də irəli gələ bilər. Hə. Mən amma bir şey deyim. Məsələn, siz deyirsiniz ki, mən onu görməmişəm. Heç bilmirsiniz onun ailəsi var ya yoxdur. Bilir. Yox. Qız haqqında məlumat bilir, amma üzünü görmürsünüz. Siz onun sualını yəqin eşitmədiniz, fikrinizi yayındırdılar. Dedi ki, onun uşağı var ya yox, deyiləmi? Dediniz, neçə uşaq var? Soruşdunuz da? Uşaqları dedi. Hə, hətta dedi, uşaqları var ya yoxdur. Yəni, üst bilmir, uşaqları var ya yoxdur. Elçin gəldi, bizə müraciət elədi ki, sizin verilişinizdə həyat hekayəsi olan qız, o danışdı mənə, biz təyin elədik ki, bu Vüsalə xanımdır. İndi Vüsaləni danışdıracaq. İndi mən sizə bir şey... Ola bilər ki, biz deyir, gəlin, mən bir şey deyir. Bax, siz deyir, Asiyanı o filmdə Gülçöhrənin yerini səhv almışsınız. Yox, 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 ola bilməz. Çünki o deyilən bütün o suallar, o həyat hekayəsi Vüsaləyə aid idi. Amma mən bir şey deyim. Yəni, indi özünüz bilərsiniz. O sizin öz şəxsi işinizdir, mən sizə müdaxilə eləməyəcəm. Amma heç vaxt yazıqdır deyib, kiməsə inanma. Bax, mən sizə deyirəm, ən təhlükəli adamlar ilk öncə özünü yazıq viddə göstərir. Mən tərəfə demirəm, nəzərdə tutmuram. Ümumiyyətlə, mən öz təcrübəmdən deyirəm. Biz bəzən yazıqdır deyib inanırıq, sonda elə sifət göstərir ki, təcrüb edir ki, lənət olsun ki, mən ona inandım. Misal üçün, ona görə, çox üzr istəyirəm, ona görə, bax, siz bir dəfə problemlə qarşılaşmışsınız, yazıq almışsınız. Savadsız almışsınız, bunun acısını indi yaşayırsınız. Eləmə ki, o yoldan çıx, çəkil o yoldan ki, yenə yazıq dalınca gedirsən, savadsız dalınca gedirsən. Biraz gözün açılsın. Biraz bu dəfə, deyir o insan nə vaxt, başın daşdan daşa dəyir axı. Dəyib sənin başın bir dəfə daşa. Ona görə yazıq o anlamı ilə getmə. Biraz özün savadlı oğlansan, danışıq qabiliyyətin də yaxşıdır, normaldır, amma biraz ağıl işlər. Yazıqlığı tərk et, yazıqlıq anlamı yoxdur həyatda. Bax, bu sifət var. Bu sifət necədir, elə də olmalıdır. Bəzən insanlar pərdələnir, toya qədər bir sifətdə olur, toydan sonra fayda da var. Buynuzlar çıxır. Mən görmüşəm o buynuzları. Mən çox görmüşəm o buynuzları məhkəmələrdə, həyatda görmüşəm. Toya qədər bu insanın tamam başqa bir insan olub, nəinki özü, ailəsi, anası, atası, bütün nəsli kökü, mələkdə onun da görsəniblər, toydan sonra cinşəyətin donunda görsənlər adamı. Ona görə mən sənə deyirəm, qardaşım, biraz diqqətli ol, evlilik, bax, üç şey həyatda elə seçməlisən ki, peşiman olmayasın. Bir ixtisasını, təhsilini, elə ixtisas seç ki, müəllimliyi seçsən, sonra görürsən, müəllim işləyəmirsən, sən müəllimlik sənlik deyilmiş. Sən gedib fəhlə işləməlisən, daş örməlisən və yaxud da başqa bir sənətkarsan, ona görə ixtisasını düzgün seçməlisən həyatda. Bir arvadını düz seçməlisən, kiminlə evlənirsən, kiminlə ailə qurursan. Bir də yolu, düz seç. Yolu keçəndə elə yerdən keç, səni maşın vurmaz. Aydındır. Elə yerdən keç, səni təhlükə gözləməz. Görək, Zöhrə xanım nə fikirləşir məsələ ilə bağlı? Mən bu məsələdə sözün açığı uşaqların tərəfini, uşaqların mövqeyini, o uşaqların taleyini daha çox düşünürəm. Çünki bu dinç həyatda yaşayırıq hal-hazırda. Mən elə gəlir ki, bu boşanma halları olan belə hadisələr, elə bilin ki, balaca müharibələr baş verir də. Bu da bir müharibədir. Bu da bunun taleyinin müharibəsidir. Mən ancaq bu insanda bir şey hiss elədim ki, qəlbi təmizdir. Təkcə fərari cəbhələrdə olmur. Yəni, bu insan öz ailə həyatında fərarilik eləmir, əksinə fədakarlıq göstərir. Yəni, biz çalışaq bunun o müsbət cəhətlərini, məziyyətlərini nəzərə alaq. Çünki o Dale Carnegie-nin gözəl sözü var. Deyir, biz bir baxçaya gedərik, orada baxır bizim ovqatımıza. Gözəl baxçadır, qızıl güllər var. Bizim ovqatımıza uyğun, biz qızıl gülü görürük, amma tikanları görmürük. Və yaxud da başqa ovqatda gedirik, qızıl gülü görmürük, tikanı görürük. Mən istəyərdim ki, məsələn, bu insanın taleyində, baxanda həyata, bu xanımı seçəndə, ya kimisə seçəndə, o tikanı yox, qızıl gülü görsün. Çünki hər birimizin, yenə də deyirəm, nəsə bir elə xarakteri ola bilər, xüsusiyyəti ola bilər ki, heç kim deməsin ki, mən idealam, düzdür.
Düz deyirlər ki, seçmək lazımdır, düzgün yol. Amma taleydən də bəzən uzaq gəzmək olmur. Bax, mən belə başa düşürəm. Yəni, uşaqlar ən vacibidir. Çünki uşaqlar qədər bu məsələdə əziyyət çəkən, mənə elə gəlir ki, daha çox uduzan heç bir tərəf yoxdur. Nəzərə alsaq ki, orada neçə uşaq var? Bir uşaq sizdə. Üstələ, sizin neçə uşağınız var? Bir. Elə cəmi bir uşağınız var, yoxsa siz? Yox, bir. Hə, bir uşağınız var. İndi, demək, bəy öz, belə deyək də, özü üçün müsbət xarakteristika obrazını yaratmağa nail oldu. İndi xanım da müsbət fikirlər söylədi, siz də, Tahir müəllim də düzdür, biraz nalanmıq məsələsi oldu. Onu da qınamıram, o da indi. Hə də ehtiyat eləyir, hər halda amma ümumi götürəndə bu kişini evləndirməyə dəyər də, düzdür. Yəni, bəli. İndi keçək xanıma, görək bu xanım necə bir xanımdır, belə deyək ki, bu kişi üçün, bu kişinin ailəsinə, ocağına layiqli bir xanımdır, yoxsa yox? Hə, mən yenə də əvvəlcədən deyirəm, bunların ulduzları barışsa, biz bunlara burada qəşən toy eləyəcək. Necə, nə lazımdır, hə? Bütün məsələ həyata keçirəcək. Yaş məsələsi problem olmayacaq. İndi soruşaq, sizin neçə yaşınız var? Yaş fərqləri var. 27 yaşı, yox, kifayət qədər, 27 yaş var. Səli xanım, siz, nə olsun, problem yoxdur, nə olacaq? Müzəli xanım, siz harada anadan olmuşsunuz, hansı rayonda? Krasnovodsk olmuşu anadan. Hə, Krasnovodsk şəhərində, anadan, Türkmənistanda. Valideynləriniz türkməndir sizin? Yox. Azərbaycanlıdır? Bəs sonra siz necə oldu ki, Azərbaycana gəldiniz? Bilməm, də atam nəyəsə allandı, bir arvad alladı, görmürəm, nəyəsə, biz uşaq idik. Siz uşaq idiniz. Atanız, ananız da götürdü, gəldi, siz də götürdü, gəldi. Hara yerləşdiniz? Qızıl ağacda qaldıq. Hə? Babamızın evində qaldıq, qızıl ağacda. Qızıl ağacda qaldınız, babanızın evində. Hə. Siz neçə uşaq idiniz? 6-5 uşaq idi, bir dənə oldu, 6 uşaq. Hə, demək, oradan gələndə 5 idiniz, biri də gəldi, qızıl ağacda doğuldu. Hə, lap yaxşı, 6 uşaq. Siz ailənin neçənci uşaqısınız? İkinci. Sizdən böyük qızdır, yoxsa oğlan? Yox, qızdır. Qızdır, o ailəlidir? Ailəlidir, bəli. Lap yaxşı. Kimdən ailə qurdunuz siz? Ailə qurduq öz kətçimizlə. Necə? Kətçimizlə qurduq ailə. Hə, öz kətçinizlə ailə qurdunuz. Bu nikahınızı rəsmiləşdirdiniz, yoxsa? Yox, nikah eləmədi, kəbin elədi. Və evladınız dünyaya gəldi. Bəli. Sonra nə oldu? Sonra oğlan özü atdı da, mən hamiləmini atdı bayraq. Siz hamilə olanda oğlan sizi atdı. Bəli. Əvvəl amma istəyirdi sizi, sevirdi sizi. İstəyirdi, 5 il istəyir olmuşu, bəli. 5 ildə istəhli olmuşsunuz, belə nişanlı kimi. Bəs 5 il sizin arxanızca sürünən oğlan, niyə sizi birdən hamilə-hamiləsiz atsın? Hə? Bilmirəm onu. O, gələk biləsiniz də onu. Düz demirəm. Bu 1 ay dör, 2 ay dör, 3 ay dör, 5 il sevdiyim bir qız, sonra da hamilə olsun, sonra da uşağı da atım, qızı da atım. Yaxşı, bu 5 il sevdiyi qızla niyə əlaqələri rəsmiləşdirməyib, rəsm nikaha girməmişsiniz siz? Özü eləmədi. Bəs siz tələb eləmədiniz ki... Mən deyirdim, deyir, eləyəcəm, eləmədim. Yaxşı, siz qoşulub qaçmışsınız. Bəli. Ona görə də. Amma ailəni istəmirdi, hə? Siz oğlana gedəsiniz. Bəli. Yaxşı, oldu. Bunu başa düşdük ki, nəsə, indi biz onu... Müəyyən şeylər var, yəni araşdırmışıq, nə var, nə yoxdur. Mən bilirəm, əslində. Keçdik sizin sonraki taleyinizə. Üstündən nə qədər vaxtdan sonra siz ikinci dəfə bir də ailə qurdunuz? Yox, bu ikinci ailəmdən danışıram mən. Birinci ailəmdə valideynlərim verdi mənə. Yəni, çox qalmadı, dolanmadılar mənə. Bacısı dolanmadı, xəstə idiniz, dolanmadı. Oğlan getdi, 6 ay gəmidə işləyir, orada qalırdı. Siz niyə birinci ailədən başladınız? Niyə birdən ikinci ailədən başladınız ki? Birincidən başlayaq da ki, talimə sizə sual verirəm ki, gəldiniz qızıl, nə idi bu qəsəbənin adı? Qızılağac. Qızılağac qəsəbəsinə gəldiniz. Bu, bildiyim qədər deyəsən, haradadır bu qızılağac, hansı rayondur? Masallı rayonu. Masallı rayonunun qızılağac qəsəbəsi. Kəndi. Aha, kəndi. Birincidən danışın. Birincidən danışın, evi valideynlərim verdi, mənə görməmişdim. Orada qızılağacda. Bəli, görməmişdim, bilməmişdim, tanımırdım da. Onun nəsə dolanmadı, o qız mənə, bacısı, xəstə bacısı, bu da 6 ay ərzində. Niyə dolanmadı ki, bacısı sizlə? Xəstə idi, yəni, xəstə idi. Nə xəstə idi ki? Nə bilim, belə, yəni, ruh xəstəsi, beləncə bir şey idi, beləncə.
dolanmırdı. O yanda qoyub getmişdi mənə, 6 ay orada qalırdı, gəmidə qalırdı. Heç dolanmırdı, o da gəldi, o da dav eləyirdi mənlə. O qoşuldu ona, yəni ona inanırdı, mənə inanmırdı heç bir şeyə. Hə, yoldaşınız bacısına inanırdı? Hə, beləncində ayrıldıq. Problemlə oldu, ayrıldıq yenə də. Nə qədər vaxt bir yerdə oldunuz? 6 ay, çox yox. Cəmi 6 ay. Uşaq var idi, uşaq da olmadı. Sonra, yaxşı, siz deyirsiniz, bu oğlan ikinci həyat yoldaşınız 5 il sizin arxanızca sürünüb, amma siz ona getmədiniz, obrisinə getdiniz. Valideynləriniz deyirsiniz, siz məcburiyyət. Valideynləriniz demişdi, bəli. Amma bu ikinci oğlanı sevirdiniz. Bəli. Amma bununla da ayrıldınız. Elə başa düşdüm ki, bəli. O 5 il söhbətini, o ikinci ailəsini birinci ailədən öncə dediyində elə başa düşdüm ki, bu istəkli olub atası, anası bunu başqasına verib. Bəli. Bu 5 il elə düşündüm ki, əvvəldən onu istəyib, sonra ayrıldığında, yəni ailəsinə sadəcə olaraq sual vermək istəyərdim. İkinci ailənizdə mi öz kəndinizdəndir yoxsa? Bəli, öz kəndlərindən. Siz onunla əvvəldən istəşirdiniz yoxsa? Kiminə? İkinci ailənizdə sevişmişsiniz, üz istəyirəm. İkinci həyat yoldaşınızla, xanım. Neçənci illər olub o sevdiyi istəyir? Yəni, onunla istənə-istənə birinciyə verdilər sizi ərə, yoxsa necə? Onunla istəyirdim verdilər, amma başqa bir hərəkətiniz olmayıb. Siz onu istəyirdiniz, ikinci yoldaşınızı. Onda niyə qoşulub qaçdınız o istəmədiyiz adamı? Yox, qaçmamışam oyuna. Dediniz axı, məni qaçırdı. Birinci ilə qaçmamışam. Niyə gedirdiniz onda ona? Ailəsi verir. İkinci oğlan ərə getdiyiniz evli idi, düzünü deyildi. Xeyr, xeyr. Subay idi o. Hamilə ikən getdi, nişanlandı. Siz hamilə olarkən getdi, o nişanlandı. Və niyə canını sizdən qutarmaq istəyib? Bu nə məsələdir? Uşağı istəmir, yox, tezdir, belə bir bəhanə axtarır. İkinci ailənizdə ailənizdən məlumatı var idi mi ikinci ailəni quranda? Var idi, bəli. Siz harada... Razılıq verirdilər. Nə bilim. Siz onda öz başına belə çıxıdı. Öz başına gedib. Öz başına qurmuşsunuz ailəni, xanım. Siz harada yaşayırsınız ki? İkinci ilə harada, onların evində, yoxsa başqa ev? Yox, bacısı gildə. Bacısı gildə? Bəli. Hə, bacısı gildə yaşayırsınız. O da cəmi 6 ay sürdü. İndi bu kişi zəhmətkeş adamdır. Uşağı var. Ondan sonra biz ona görə istəyirik ki, yazıqdır, o da gəlibdir, Füzulidən gəlibdir, uzaq yol gəlibdir, istəyir ki, buradan evlənsin. Sənə də taleyinə görə ürəyə ağrıyıb. İndi orada da, bilmirəm, sənin nə kaprizlərin var, nə xarakterində nələr varsa. Qanundan qırağa çıxanda, dindən qırağa çıxanda aqibəti belə olur. İndi tarif edəm, bir məsələ var, bu qız yazıq sığınacaqda, onun bunun əlinə baxır. Bu yazıq qız gəlib, hara sığınıb, sığınacağa, ondan sonra orada olan insanlara, Mehriban xanıma, ondan sonra kim nə verirsə, bir kimi... Onu düz eləyib, Elgiz bəy. Sizin verilişin məğzi nədir? Canında... Mariflənmə. Hə, əlbəttə, əlbəttə. Axı, mən elə söz deyəməyəm ki, verilişin məğzinə uyğun olsun. Amma ki, bunu yalnız pis kimi gələmək... Biz xanımın timsalında evdən qaçanlara mesajımız odur ki, aqibətiniz budur. Bəli. Ona görə... Ona görə də mən əvvəldən dedim, verilişin əvvəldə ki... Şərt bu dəqiqə onları evləndirmək deyil. Onları tanış eləmək, bir-birlərinin xasiyyətlərini tanısınlar. Amma bilirsiniz, bilmək olmaz deməlim. İnanın ki, bilmək olmaz. Fağır qız aciz insandır da, aciz uşaqdır da. O da bizim cəmiyyətin verilmişdir. Siz alıba, elə edirsiniz, ağlayır o uşaq. Olmaz elə. Mən də onun əliyəm. Bilmək olmaz, onun da həyatı necə qurulur. Elgiz müəllim, mən iminli adını çəkib gəlməmişdim ki, sənin əlindən tutun, mən səni götürüm, gedim. Mən sizin adınızı deyib gəlmişəm ki, Elgiz müəllim, mən ailə qurmaq istəyirəm. Mən evdə paltarımı özüm yuyuram, anama özüm baxıram. Yəni, bir ağırlı keçmişin qaldı arxivdə. Bundan sonra Allah da ola səni bundan sonra bağışlasın da. Yəni, mən onun dini baxımdan qaldı keçmişdə. Yəni, mən əvvələ bu xanımın iki dəfə ərdə olduğunu mən eşitməmişəm. Bir dəfə ərdə olduğunu eşitməmişəm. Bu bir. İkincisi də ki, Elgiz müəllim, əgər bu, ya indi oradan ora, buradan bura gedəcəksə, mənim də anam geçsin, mən orada, mənim də dost yoldaş tanıyır. 7 ildir mən ayrı yaşayıram da. Yəni, ailəm yoxdur. Sabah dözə bilməsin, çıxsın, gəlsin, onda da mən biyabır olaram. Ona görə də danışırıq da, biz də ona görə danışırıq. Suallar veririk, görürsünüz hamımız. Biz niyə görə çox həssaslə yanaşırıq bu məsələyə? İndi siz belə ümumi, burada müzakirələr oldu xanımın şəxsi həyatından bağlı. Sizdə hansı təsirat yarattı bunlar? Nə düşünürsünüz? Yəni, siz hər şey artıq bildiniz də. Yəni, mən biraz bir cür qaldım, Elgiz müəllim. Yəni, biraz... Tərəddüd edirsiniz. Biraz yox, yəni, mən o qızın adını çəkib gəlməmişəm ki, mən o qızı alıma varım, Elgiz müəllim. Mən gəlmişəm bir araşdırıb, mən də bir aydınla. Bəlkə mən özüm pis insanam. Bir üzbə sürə söhbət olunsun, bunun bu öz haqqında danışsın, mən özüm haqqımda danışım. Keçmişi qalıb keçmişdə də, mən... Əlbəttə, indi Visali xanım oldu birdən. Üzür istəyirəm, Elgiz müəllim, mən şeytan edirəm, üzür istəyirəm.
Heç o ailəsi düzgün deyil. Amma özüm belə kişi kimi aparır. Yaxşı insan pisin sayını azaldar. Pisə kömək eləyər, onu irəli çəkər. Qoymaz onu pis yola düşsün. Sizə istəyirəm, bilirsiniz necədir? Bizim ən xüsusiyyətlərimizdən, pis də deməyəcəm, bir insanı qınaq obyektinə çevirəndə hər kəs birləşirik, düşürük insan üstünə. O xanım səhvləri ilə, düzləri ilə bizim cəmiyyətin üzvüdür. Azərbaycan xanımıdır. Bacarmalıyıq. Çox sağ olsun Mehriban xanımı. Bugünkü günü Elçin bəy və xanım haqqında danışılırsa, mən öz tərəfimdən düşüncəmi deyəcəm. Elçin bəy zəhmətkeş insandır, dürüst insandır, səmimidir. Yəni necə varsa o cür deyir. Amma mən düşünmürəm ki, Vüsalə xanım orada tab gətirə bilər. Çünki düşünmürəm onu. O baxımdan, yəni bəlkə də düzdür, siz səmimiliyinizdən, Allah sevginizdən, ibadətinizin yolu ilə gedirsiniz. Düşünürsünüz ki, onsuz da mən evlənəcəmsə, hansısa bir fağırdanmı, necə deyimsə, yazıq bir insandanmı, ona da bir həyat verim. Səhvləri ilə, düzləri ilə dediyim kimi, Elgiz bəy, bizim cəmiyyətin üzvüdür. Azərbaycan xanımı adını daşıyır. Biz kömək eləməliyik, dəstək durmalıyıq ki, xanım birincisi öz yolunu tapsın, özünü tapsın, sığınacağa sığınıbsa, bir özü haqqında düşünsün, bir evlad anasıdır, evladını düşünsün. Gələcək təbii ki, belə qalmayacaq, işləməlidir, evladına sahib çıxmalıdır, nə zamana qədər sığınacaqda qalmaq olar və ağıllı düşüncə ilə həyat addımı atmalıdır. Lakin mən düşünmürəm ki, onların izdivacı normal, yəni həyat tərzinə dönə bilər. Reklamlara ayrılırıq, söhbətimiz davam etdirəcək çox qısa bir aradan sonra. Hələlik isə reklamlar. Bura televizora gəlib ki, mənə yaxşı bir arvad da. Bu müzakirəli biz davam etdirməyə ehtiyac var, yəni ki? İstəmirəm. O kişiyə kənddə yaşamağa ailə lazımdır, yəni arvad lazımdır, ər arvad. Mən vataya yətirdim, mən boşanmış arvadam bəyəm, mən ora köçürürdüm. Elə bir məsələdir ki, bu verilişdə bunu biz çözdürmək. Aydın sən.